Salam dostlar. Bu gün dövlət imtahan mərkəzinin test toplusu 1-ci hissədən 11-ci, 2-ci yarısından 12-ci sərlərdə mövzuna aid test tapşırıqlarının izahını verəcəm. Videoya keçməmişdən əvvəl kanala abunə olmağı, dostlarınızla paylaşmağı və bəyənməyi unutmayın ki, daha çox abonentə kömək etmiş ola bilək. Vaxtdır ilkinci suala. Gürcü qoşunları 12-ci əsrin 20-ci illərinin ortalarında Şirvanı tərk etməsinin səbəbi. Söhbət burada 1225-ci ildən gedir. Yəni 4-cü David 1224-cü ildə Azərbaycanı hücum etmişdi. Şamaxını, Şabranı tutmuşdu, Bərdə qalasını tutmuşdu. Lakin 1225-ci ildə onun ölümü ilə, yəni 4-cü Davidin ölümü ilə e, gürcü qoşunları e, Şirvanı tərk etmək məcburiyyətində qalmışdılar. Bir də B variantı bizim doğru cavabımızdır. İkinci sovet kontestin ortalarında Şirvanın Gürcistanla birləşdirilmə planı pozuldu. Biz bilirik ki, 3-cü Məndtöğür öləndən sonra onun həyat yoldaşı Gürcü idi və Gürcü həyat yoldaşı və onun kiçik oğlu Şirvan da hakimiyyəti ələ alıb Gürcüstana tabe etməyə çalışırdılar, lakin Danclar dövlətinin köməyi ilə, hakimiyyə ilə hakimiyyət onu o, böyük oğlu Binjacxdan gəlmişdi və bunun qarşısını almışdı. 2-də B variantı bizim doğru cavabımızdır. 3-cü sual: Şirvanşah 3-cü Mənçürün hakimiyyət dövrünə aiddir. Baxaq variantlara. Səci Q술tanın xərac ödənilməsinin dayandırılması. Bu doğru cavabdır, çünki 3-cü Mənçür İraq Səci Q술tanlığın zəifləməsindən istifadə edib Səci Q술 dövləti ilə ittifaqdan çıxmışdı və Gürcülərlə yaxınlaşmışdı. <coughs> yaxınlaşmışdı və cəci sultanın da xərəc ödənilməsini dayandırmışdı. E, yəni 3-cü məntəxərin hakimət dövrünə aiddir. Üçdə variantım, bizim doğru cavabımızdır. 4-cü e, sual, baxaq qeyd edirmi? Az öncə videonu çəkdim, bir də baxdım ki, qeyd etmirmiş. 4-cü e, sual, Şirvanşah 3-cü məntəxərin hakimət dövrünə aiddir. Bax variantlara, Gərcistan üzərinə hərbi yuruş təşkil edilməsi, əksinə ə e, görçülər hücum etmişdilər. E, yəni Mənçəyə hücum etməyib. E, B variantında verilə biləcəyi şirvanın Slaviyaların hücumuna məruz qalması, bu Axistanə aid ola bilər. Yəni 3-cü Mənçəyə aid deyil. Eldənizlər dövləti ilə uzun süra müharibələrin baş verməsi yanlışdır müttəfiq münasibətdə olublar. E, Səciqlərdən asıllıığa son qoyması, bəli. Bundan öncəki sualda da izahını verdim ki, 3-cü məncəhür Sərc Q술tanın xəraca ödənilməsini dayandırdı, çünki artıq onun zəifləməsindən istifadə edirdi. etmişdi və asıllığa son qoymuşdu. 4-də D variantı bizim doğru cavabımızdır. E variantı niyə olmaz? Paytaxtın Bakıya köçürülməsi 1-ci Xıstanın adıyla bağlıdır. 4-də D variantı bizim doğru cavabımızdır. 5-ci sual: Səlvçülər Konstantinopul zəbt edildəndən sonra Azərbaycanda mövcud olmuş dövlətlər Əsərlər Konstantin toplumu 1204-cü ildə zəbt ediblər. O dövrə düşən dövlətlərə baxaq ki, hansılardı? Variantlardan A variantı Şirvanşahlar verilənizlər. Demək Şirvanşahlar 861-1538 ildənizlər, 736-225-ci illərdə mövcud olub və bu aralığa düşür. A variantı doğru cavabdır. Digərləri niyə olmaz? Əravatlar 981065-də mövcud olub, sayçılar 898941, salarlar 941981, elxanlər 12581057-ciylərdə hakimiyyətdə olublar. Deməli, heç biri uyğun gəlmir. Bəzilərində uyğun gələndə də biri uyğun gəlirsə, digəri uyğun gəlmir. Hər ikisinin uyğun gəldiyi variant isə 5-də A variantıdır. A variantı bizim doğru cavabımızdır. 6-cı sual. Səciyələr və Əldənizlər dövlətindənə aid oxşarlıq. Xəqiqətən də Şirvanşahlar dövlətinin təbii edilməsi bu doğrudur, çünki Səciyələrdə Yusuf ibn Əsajın dövründə, Əldənizlərdə Şəmsəddin Əldənizin dövründə Azərbaycan vahid alda birləşdirilmişdi və Şirvanşahlar dövləti də öz tərkibində idi, yəni onlara tabe idi. 6-cı A variantı doğru cavabdır. Digərlərin niyə olmaz? Səciq dövləti ilə dostluq münasibətlərinin mövcud olması Səciyələrə uyğun gəlmir. Çünki Saciylar 941-ci ildə suqut edib, Saciqlar 1038-də yaranıb. E, Gürcüstanla mehriban qonşuluq münasibəti heç birinə aid deyil, hər ikisi düşmə münasibətində idi. Əmir Tevrin hərbi yürüüşləri olmaz. Xilafət xəznəsinə xərc göndərilməsini dayandırması da Saciylərə aid ola bilər. Yusif ibn Əbz-ın dövründə. Deməli, Saciylərə və Eldənizlərə aid oxşarlığı istənilirsə, Şirnaçaxlar dövlətinin tabe edilməsi doğru cavabdır. E, baxar 77-ci suala. Dəhəvl olmuşdur. Baxaq vənətlərə. Dərbəndlər sülaləsinə hakimiyyətnin son qoyulması. Dərbəndlər sülaləsi bilir ki, Şirvanşahlar dövlətini idarə edib 1938-ci ildə son qoyulub. Tiplis misalman əmirlənin ləğvi 1122, Şirvanşahlar dövlətinin paytaxtının Bakı köçürülməsi 192, Elxanlılar dövlətinin yaranması 1220, e, 1258, Elxanlılar dövlətinin 1258, Rəvadlər dövlətinin səciuqlara tabe olması 1054. Amara vətədlər dövlətinin süqutu 1965-dir. Burada təbii edilməsi soruşduğuna görə 1954 götürürük. 7-də E variantı doğrudur. Çünki çünki digərlərindən daha əvvəl baş verib. 8-ci sual daha əvvəl olmuşdur. Şirvanşahlar dövlətinin paytaxtın Bakıya köçürülməsi 192, Tiflis müsəlman əmirliklərin ləğvi 1122, Şəddaddədlər dövlətinin Selcuklara təbə olması 1054, Atabəylər dövlətinin yaranması 1136, Şirvanşahların Selcuklara təbə olması 1066. Variantlar arasında C variantı uyğun gəlir. Şəddaddədlərin Selcuklara təbə edilməsi 1054. C variantı doğrudur. 9-cu sual uyğunluq pozulmuşdu. Azərbaycanda əhali şürvergi ödəyürdü. 9-11-ci əsrlər doğrudur. Türk tayfalarının Azərbaycanın üçüncü axını bağlıdır. Səciqlərlə deyilə doğrudur. C variantına verilib. Səciq türklərlə ənənəvi dostluq əlaqələrini bərpa etdi. 1-ci Afridon yanlışdır. 3-cü Mənçur pozulmuşdu, amma 1-ci Axistan Səciq türklərlə ənənəvi dostluq əlaqələrini bərpa etmişdi. Yəni burada Afridon yox, Axistan olmalı idi. 9-da C variantı doğru cavabdır. Çünki bizdən pozulmuş uyğunluq istənilir. Digər uyğunluqlarda doğrudur doğrudur. 10-cu sual uyğunluq pozulmuşdur. Slavyanların hücumun qarşısındaaldı 1-ci axsdan doğrudur, 175-də alıb. Selcuk türkləri lehinə Gürcülərlə ittifaqı yerdə 1-ci Afridon yanlışdır, 3-cü Məndçöhrə idi Gürcülərlə ittifaqə girəm. Hətta Afridon əlaqəyə girmədiyi üçün hücuma məruz qalmışdı. Onda B variantı bizim doğru cavabımızdır. 11-ci sual. Şirvanşah I-ci Axıstanın hakimət dövrünə aid deyil. Şirvanşah I-ci Axıstan 160-196-cı illərdə hakimətdə olub. Baxaq variantlara. 12-ci əsrin ikinci yarısında Şirvanşahlar dövlətini idarə etməsi bu doğrudur, Axıstana aiddir. Bizdən sait olmayan seçilir. 12-ci əsrin ikinci yarısı 1150-ci illərdən 1150-ci ildən sonrakı dövr nəzərdə tutulur və Axıstan da 1160-da hakimətə gəlib. Doğrudur bu, bunu götürmürük. Slaviyan hücumunun dəf edilməsi Ə 1175-dəfə -də edib doğrudur. Ağstana üçün Dərbənd keçidinin möhkəmləndirilməsi Ağstana aiddir, doğrudur. Ee, Səciq Türklərlərlənin və dostluq əlaqələrinin pozulması yanlışdır. Əksinə, ağstandan bərpa etmişdi. Tipus müsamənə əmrinin ləğvi isə 3-cü məncəvrin dövrünə düşür. 1122-ci ildə ləğv edilib. Yəni o dövrdə Ağstana hakimiyyətdə deyildi. 4 və 5 bizim doğru cavabımızdır. 11. Ə Şirməşah 1-ci Ağstana hakimiyyət dövrünə aid deyil. Baxaq variantlara. Ə e, Tiflis müsəlman Tiflis müsəlman əmirləyinin ləğvi e, bu 3-cü Mənçöhrün dövrünə aiddir. Deməli, e, Tiflis müsəlman əmirləyinin ləğvi bilirsiniz 2122-ci ildə ləğv edilib bu əmirlik və o dövrdə də hakimiyyətdə 3-cü Mənçöhr idi. 1120-1160-cı illərdə hakimiyyətdə 3-cü Mənçöhr olub. E, yəni bu aidd deyil. Bunu götürəcəyik. Çünki busən aid olmayan istənilir. Dərbənd səddinin möhkəmləndirilməsi aiddir. Paytaxtın köçürülməsi 1192-də Şamaxıdan Bakıya köçürüb aiddir. Ata Beylər dövlətinin yaranması 1136-cı ildir. O dövrdə içərisindən hakimətə gəlməmişdi. Bunu da götürürük çünki aid olmayan istənilir. Eldəzlərlə müharibənin aparılması, eee, deməli, Eldəzlərin köməyi ilə hakimətə gəlib, eee, Şimal Xəpirincə Ağstan. Deməli, burada bizdə Nəsti Xəpirincə Ağstan hakimət dövrünə aid deyil, əldənizlərlə müharibə aparılması. Bunu əslində 1-ci Ağstan əldənizlərin köməyi ilə hakimətə gəlib. Əldənizlərlə dostluq münasibətlərini də davam etdirib, lakin Deməli onun hakimiyyətdə olduğu dövrdə, yəni bilir ki, Xəstan 1160-1190-cı illərdə, həkim 1196-cı illərdə hakimiyyətdə olub və onun hakimiyyətdə olduğu dövrdə Qızıl Arslan hücum edib Şamaxı tutmuşdu və birinci Xəstanı vasallığı, birinci Xəstanla vasallığı qəbul etmişdi. Yəni ona görə bu cavabı biz ə, aid olmayan kimi götürə bilmərik. Baxmayaraq ki, eldəzlərin il köməyi ilə Xəstan hakimiyyətə gəlib, onlarla dostluq münasibətini davam etdirib, lakin 1186-1191-ci illərdə Hökumiyyətdə olan Qızıl Arslan hücum edib daha sonra Şamaxını tutmuşdu və birinci axstanı özündən vasitələşdirmişdi. Bax ona görə bu əldənizlərlə mübarizə cavabını götürmürük. Çünki aid edə bilərik axstanı. Bizdən isə aid olmayan istənilir 12-də 1 və 4 bizim doğru cavabımızdır. 13-cü sual. <coughs> 13-cü sual. Əldənizlər e, Şirvanşahlar dövlətinin 12-ci əsrin Ə birinci yarısı tarixə aid olanları müəyyən edin. Baxaq variantlara. 1. Xanstanın ölkəni müstəqil idarə etməyə başlaması 12-ci əsrin birinci yarısı deyəndə 1150-ci ilə qədərki dövr nəzərdə tutulur. Xanstan da hakimiyyət 1060-da qəlb götürmürük. Səciq türklərlə ənənəvi dostluq münasibətlərinin pozulması 1123-cü ilə aiddir. Bunu götürə bilərik. 12-ci əsrin birinci yarısına aiddir. Ə Birinci Fərbuzun dövləti müstəqil idarə etməyə başlaması. Birinci Fərbuz 11-ci əsrin hökmandarıdır. 1063-1096-cı illərdə hakimiyyətdə olub. Yəni götürmürük. Mənqol yörüşlərinə məruz qalması 13-cü əsr. 4-cü Davudun ölümündən sonra görçü qoşunlarının Şirvandan qovulması 1125, yəni 12-ci əsrin birinci yarısı. 13.2 və 5 bizim yəni doğru cavabımızdır. 14-cü sual Şirənsəhlar dövlətinin 12-ci əsrin 2-ci e, yarısı tarixinə aiddir. Baxaq variantlara. Didqor döyüşü e, ən birincisi Didqor döyüşü 10121-ci ildə olub. E, yəni ikincisi isə Şirənsəhlara aid deyil. Səciqlərlə gürcülər arasında olub. Yəni bunu götürmürük. Həm il olaraq uyğun gəlmir, həm də ki, uyğun deyilsə Şirənsəhlara aid döyüş deyil. İkinci e, Axıtanın Şəmsəddin Eldənsin köməli hakimətə gəlməsi doğrudur. 160-cı ildə Birinci Axıtan hakimətə gəlib, 12-ncisini ikinci, yarısı 12. ikinci yarısına götürürük. Moğolların üçüncü yörüşünə məruz qalması 13-cü əsra aiddir. Moğol yörüşləri götürmürük. Paytaxtın Şamaxıdan köçürülməsi 192-ci ildə Şamaxıdan Bakıya köçürülüb Birinci Axıtan dövründə götürürük. 12-ncisinin ikinci yarısına aiddir. Birinci Fərbürzün dövləti müstəqil idarə etməsi dedik ki, Birinci Fərbürz 11-ci əsrin hökmadarıdır. 1063-1096-cı illərdə hakimiyyətdə olub ə 14-də isə bizdə 12-ci sinin ikinci yarısı istəndiyinə görə 2 və 4 bizim doğru cavabımız olacaq. 15-ci sual şirə uşaqların 12-ci sinilər üçün xarakterikdir. Səci Q Sultanların hakimiyyəti altında olması yanlış. Əldənizlərin hücumuna məruz qalması <coughs> bu doğrudur doğrudur çünki ə, qızıl arslan 1186-1191-ci illərdə hakimiyyətdə olub ə, və o dövrdə də Şironçaqlarda birinci axdan hakimiyyətdə idi. Ə, o ə, Qızıl Arslan hücum eləyə Şamaxı tutmuşdu və birinci axlanda deməli Burda əldənizlərin hücumuna məruz qalması cavabında qalmışdıq. Əldənizlərin hücumuna məruz qalması dedik ki, Şirvanşahların 12-ci əsr 90-cı illər tarixi üçün xarakterikdir. Çünki Qızıl Arslanın hakimiyyət dövründə 1186-1191-ci ildə Əvəllər şanlılarda dövlətin birinci axstan hakimiyyətdə idi. O e, şam hücum edərək şamaxı tutmuşdu və birinci axstanda onun vasalılığını qəbul etmişdi. Bax bu, yəni buna görə bu doğru cavabdır. Slaviyaların yürüşi 1175-ci ilə aiddir. <coughs> Paytaxtın dəyişdirilməsi 1192, Moğol canchilərinin tərəfindən idarə edilməsi 13-cü əsra aiddir, bura aid deyil. E, deməli epistdən 12-ci əsrin 90-ci illər üçün xarakterik olanı istədiyinə görə 2 və 4 burada bizim doğru cavabımız olacaq. Hər ikisi 90-cı ilə aidd, 12-ci əsr. Belə dostlar, burada suallarımızı qutardı. Atəbəylər mövzusunun izahını isə yeni videoda verəcəm. Video uzun olduğu zaman qeyd etmir, yarımçıq saxlayır videonu. Çətinlik çəkdiyiniz hər hansı bir mövzu varsa, kommentlərdə bildirin. Videonu bəyənməyi və dostlarınızla paylaşmağı unutmayın ki, daha çox abonent çatsın, daha çox abonentə kömək etmiş ola bilək. Hər birinizə uğur arzulayıram. Sağ olun.